Bəs belə bu, siz bütün her şeyi danıştınız. Bəs belə bir məqamda neler etmək lazımdır? Yəni siz konkret olarak neleri təklif edersiniz bu məqamlarla bağlı? Mən sizə məsələn bir dənə misalından göstərdim ki, məsələn, Azərbaycanda dövlət büdcəsinin xəstlənməsini məsələn necə yoxlamaq olar, necə tələb eləmək olar? Hər şey bu cür belə şeylərdən başlanır. Bu ola bilər sizə bir kiçik şey kimi göstərsin. Amma o kiçik məsələ deyil. O həqiqətən çox təsirli bir məsələdir. Məsələn, biz yenə deyirəm, addım və addım göstərməliyik ki, bu hökumət oğru hökumətdir. Bunun nazirləri oğrudur. Bunun o nazirlərdən aşağı duranların da oğrudur. Və bunlar göydən, başqa yerdən oğurlamırlar. Bunlar birbaşa Azərbaycan xalqının cibindən oğururlar. Bu istiqamətdə mən özümün tərəfdarlarımı yığmaq istəyirəm Azərbaycanda və bu tərəfdarların qətiyyətlə öz hüquqlarını tələb etməyinə nail olmaq istəyirəm. Söhbət bundan gedir. Daha başqa mən deyə bilmərəm, başqa nə demək olar? Başqa necə təşkil etmək olar? Mən onu bilmirəm. Onu mən bilirəm ki, şuarla Azərbaycan xalqını harasa küçələrə çıxartmaq, nəyəsə, bəli, küçələrə çıxartmaq mümkün olardı. Şuarla da mümkün olardı. Onun üçün mən gərək olardım Azərbaycanda. Mən Azərbaycanda deyiləm. Azərbaycanda olmadığıma görə də mən şuarlarla bir şey edə bilmənəm. Mən gərək konkret işinə. Konkret işi də mən sizə dedim. Yəni sizin hər biriniz, bax siz mənə sual verirsiniz. Siz özünüz də bilməlisiniz ki, sizin cibinizdən nə qədər pul götürür bu korrupsiyon rüşvətxor hökumət. Və siz də onu hesablamalısınız, görməlisiniz ki, məsələn, bu tutaq ki, 5 ildə bir 15-20 min manat edir və fikirləşməlisiniz ki, bu 15-20 manatı siz həyatınızı necə dəyişə bilərdiniz. Siz gərək bunu hiss eləyəsiniz və biləsiniz ki, bu həqiqətdir və mənə inanasınız ki, bu belədir və biz o biri addımımızı ata bilək. Rəsul bəy, yəni siz düz buyurursunuz, yəni bu sonuncu sözünüz tamamilə yəni həqiqətə uyğundur, bu yəni bəlli məsələdir. İndi tam başqa bir sual verirəm sizə. Yəni bugünkü bugünkü xəbərlərində, məlumatlar, informasiyalarda sizin Bakıya gəlməyiniz haqqında məlumatlar yayıldı. Ya bu məlumat nə dərəcədə mümkün? Yəni sizin indiki şəraitdə həm də axtarışlı olduğunuz bir məqamda yəni Bakıya qayıtmanız, Azərbaycana qayıtmanız mümkündürmü? Yo, deməli belə deyək, o axtarışda olmaq məsələsi əlbəttə bu belə bir komediyadır da, absolut komediyadır. Yəni heç bir cinayət törətməyən bir adam axtarışdadır. Deməli cinayət törədənlər oturub orada özləri üçün ağalıq edirlər. Özdə cinayət beynəlxalq və maştaplı cinayət törədənlər. O sən qoyaq qırağa. Əlbəttə mənim Azərbaycana gəlməyimə o bir maneçilik törədə bilməz, axtarışda olmaq. Mənim Azərbaycana gəlməyə sadəcə olaraq imkan verbirlər. Mən tezliklə işte Azərbaycana dönəcəyəm, əlbəttə o qeyri-real bir söhbətdir. Niyə görə qeyri-realdır? Ona görə qeyri-realdır ki, gərək mən elə bir, biz gərək Azərbaycanda elə bir şərait yaradaq ki, Mən Azərbaycana gələ bilim, məni məcbur olub Azərbaycana bıraxsınlar. Yəni, indiki hökumət axırıncı patronuna qədər vuruşacaq ki, mən Azərbaycana gələ bilməyim. Buna heç şübhə ola bilməz. Ancaq o arzu eləmək, imkan verməmək bir məsələ, bir də var ki, o imkan verməmək imkanın olmasın. Bəli, o hökumətin o imkan verməmək imkanını gərək əlindən alaq. Onun üçün əlindən almaq üçün də xalqın hərəkatı olmalıdır. Xalqın hərəkatının müqabilində hökumət mənə qarşı
o cür agresiv siyaset apara bilməz. Heç vaxt mən gələndə terror aktı həyata keçirməyə cəsarət eləməz. Mənim gəldiyim samolyotu, təyyarəni ölkəyə buraxar. Yoxsa buraxmır ölkəyə, bax, heç bir təyyarəni qoymur orada oturmağa. Bu təyyarə bir elə bir şeydir ki, oradakı o gəlib yenən yerə aparıb bir dənə maşın balaca bir jiguli qoysan da ora düşə bilməz axı təyyarə. Gərək təyyarəyə icazə verilir. Ona görə mən belə fikirləşirəm ki, mənim Azərbaycana dönməyim əlbəttə tezliklə baş tutacaq. Ancaq müəyyən işləri biz görəndən sonra. İndi bu dəqiqə əlbəttə o mümkün deyil. Rəsul bəy, bəyəz söhbətimizin girişində bu Azərbaycan xalqının üstü durumundan və müxalifətin zəifliyindən danışdınız. Yəni, doğrudan da bu bir faktor. Yəni, bugün müxalifət Azərbaycan hökumətinin etdiyi hərəkətlərə qarşı birləşə bilmir. Yəni, əksinə daha da parçalanır. Üç ilə Qarabağ bloku, İctimai Palata kimi təşkilatı da bloklar yaradılar. Biz də onunla birlikdə danışsaq da əslində parçalanır, daha da üstünə parçalanırlar. Sizcə bunun əsas mahiyyəti nədən ibarət? Yəni, Azərbaycan müxalifəti nəyə etməli ki, birləşə bilsin və Azərbaycan xalqını xalqın arxasınca daşı apara bilsin. Yəni, bu Azərbaycan hökumətinin tərəfləri qarşısında, hərəkətləri qarşısında yəni nəsə güc qoya bilsin. Yəni, müxalifət nə etməlidir? Bilirsiniz, ümumi güc ayrı-ayrı təşkilatların güclərinin toplanmasından irəli gəlir. Orada sayın çox olmasının, mən bilmirəm, hər dəfə bu söz işlədilir. Yəni, bu təşkilatların sayının çox olmasının nə əhmiyyəti olduğunu mən anlaya bilmirəm. Hansısa, nə bilim, Qarabağ cəmiyyəti, hansısa, nə bilim, vətəndaş birliyi cəmiyyəti, bilmirəm, burada o qədər Azərbaycanda çoxdur bu cəmiyyətlər. Bu cəmiyyətlərin birləşməsi ilə siz belə fikirləşirsiniz ki, bu hökumətin bu siyasətinə qarşı məhz bir müqavimət təşkil etmək mümkündür. Xeyr, mümkün deyil. Çünki o cəmiyyət, özünüz baxın, özünüz hesablayın. Görün, həmin o saydığınız partiyalar, o cəmiyyətlərin arxasında nə qədər adam dayanıb, nə qədər adam ona dəstək verir. Sonra onları üst-üstə toplasaz, görərsiniz ki, çox cüzi bir rəqəm əmələ gəlir. İndi məsələn, İctimai Palatada belə deyək ki, çox təşkilatlar və insanlar toplaşır. Amma onun bir real, faktiki addım atmaq şansı var, yoxdur. Yoxdur. Ona görə ki, toplum olaraq dəstək verənlərin sayı azdır. Söhbət o 300 dənə cəmiyyətin adını yazdığından ki, birləşibdir. Amma o 300 dənə cəmiyyət yenə bir dənə, iki dənə cəmiyyətin orada belə deyək ki, Azərbaycanda bir ya iki partiya müəyyən qədər dəstəyə malikdir. Yəni müəyyən qədər deyəndə əlbəttə absolut kifayət olmayan. Amma 5-10 nəfər arxasında gedəni var da, belə deyək. İndi, məsələn, bu İctimai Palata müəyyən bir ideyalar irəli sürür və onların heç birini həyata keçirə bilməyəndə, mən hər dəfə bu sözü deyirəm, mənə bir düşmən kimi baxır bu müxalifətdə olanlar. Əslində, mən ürəyim yandığından və onları istədiyimdən bu sözləri deyirəm ki, əgər bir işi görə bilməyəcəksənsə, onu elan etmə. Çünki o onsuz da inamı sınmış, parçalanmış, dağılmış Azərbaycanlıların inamını bir daha dağıdır. Lazım deyil elə işlər eləmək. Əlindən nə gəlirsə balaca iş. O balaca işidir, onu da elə. Görsünlər ki, bəli, o balaca işi sən dedin, o balaca işi də gördün. Yekə böyük, nə bilim, şuarlar söyləmədin, nə bilim, bilmirəm, mümkün olmayan şeyləri çağırmadın cəmaatı. Bilirsiniz, sözsüz Azərbaycanda bir çox insanlar, bir çox təşkilatlar var ki, mənim bu yaratdığım, həm də xaricdən, artıq
başlayıblar elan eləməyə ki, bu hərəkatı dəstəkləyirlər. Mən ona tələsmirəm. İndi orada bir nəfər, ya iki nəfər, ya üç nəfər üzvü olan hansısa bir təşkilatın o ad sayı naminə məni dəstəkləməsi mənə ya görəcəyim işə nə kömək edə biləcək? Heç bir kömək edəməz. Adamların sayı çox olmaya bilər. Əsas mobil olmalıdır. Bir də ki, ağıllı olmalıdır. Bir də ki, nizam intizam olmalıdır. Qərar qəbul olunda yerinə yetirilməlidir. Qərar qəbul olundan sonra müzakirə oluna bilməz. Amma bu qərar qəbul olunub, yenə müzakirə, yenə kim istəyir eləyir, kim istəyir eləmir. Elə o cür birləşmələrin ziyandan başqa heç bir şey ola bilməz. Mən indi yenə mən deyirəm, əlbəttə bu Azərbaycanda bu hökumətə müxalif olanların hamısı mənim oponentim deyil ki, bunlar mənim əməkdaşlarımdır da belə deyək. Onlar mənə də oppozisiyada deyirlər, hökumətə müxalifətdədirlər də. Ona görə mənim təbii əməkdaşlarımdır. Ancaq mən bunların düzgün olmayan planlarını həmişə tənqid edəcəyim. Bu onların ziyanına deyil, ancaq xeyrinədir.